Bilərim özüm. Açayım sən. Get yat. Get yat. Sən nə yaxşı belə tez gəlmisən? Səbinə xanım. Oo, Anar bəy. Nə gözəldir, çox sağ ol. Güzel olan siz, ya da romantik olan ama. Acmısan yəqin, xörək indi tez hazır olacaq. Sözsüz. Yox, ey Sərviş. Fikirləşirəm mən bunların hansı yaxşı hərəkətimə boşlayam, onu tapa bilmirəm, bax. Yaxşı ki, boynuna alırsan, Anar. Sən niyə yatmağa getmirsən, balam? Bax, onu deyən lazımdır. Oğlum, Mikail. get yat. Sən mənə söz vermişdin ki, bu məsələ bitəndən sonra sizin bu işiniz qurtarandan sonra işdən çıxacaqsan. Niyə soruşursan ki, söz vermişəm, nədən? Bilirəm, bilirəm. Amma mən çox fikirləşdim.